uşağın sənə su gətirdisə, sən ona başa sal ki, sənin etdiyin bu iş onun üçün dəyərlidir və o borclu deyil sənə bu suyu gətirsin. Bir dənə çox sağ oldu, minnətdaram sözünüdür. Əgər mən bir ata olaraq uşağıma minnətdaram sözünü deyə bilməyəcəyimsə, sabahlar hansısa bir təhsil mərkəzinin müdiri olsam, hansısa bir şirkətin rəhbəri olsam da məndən asılı olan əməkdaşlara eyni müamiləni göstərəcəm. Çünki mən deyəcəm ki, onlar borcludur bunu eləməyə. Mən gələndə məni ilə hörmətlə davranmalıdırlar. Mənim qabağımda dik durmalıdırlar. Mənim dediyim işləri görməlidirlər. Yaxşı çalışmağa onlar borcludurlar. Bax, bu borclu müamiləsi səbəb olur ki, bizim cəmiyyətdə inkişaf olmasın, bizim cəmiyyətdə tərəqqi olmasın. Sadə bizim dediyimiz sözlər bir insanın həyatını dağıda da bilər, bu insanın həyatını qura da bilər. Sadə bir dənə bir söz. Bizlər paxıllıq edirik o sadə, gözəl sözləri digərlərindən əsirgəyirik. Önəmli olan budur. Ona görə insan tükənir. Əməkdaş ona görə tükənir. Yaradıcı insan ona görə tükənir. Övladlar, şagirdlər ona görə gözəl nəticə verə bilmirlər. Çünki sən ancaq onları danlayırsan, ancaq onları qınayırsan.